Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müsavat Partiyası Başqanlığına namizəd Yadigar Sadıqlıdır. Yadigar bəylə onun seçki kampaniyasını müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Yadigar bəy, xoş gəlmiş. Xoş gördük. Tamaşaçıları da salamlayıram. Təşəkkür edirəm. Yadigar bəy, başqanlığa namizədliyinizin hansı zərurətdən irəli gəldi ümumiyyətlə və Arif Hacılının Müsavat Partiyası başqanlığında sizi nə qane etmirdi? Məni qane etməyən Müsavat Partiyasının cəmiyyətdə olan reytinginin, nüfuzunun getdikcə zəifləməsidir, aşağı düşməsidir. Cəmiyyətdən bu partiyaya özünə, fəaliyyətinə marağın etməsidir, çox təəssüf ki. Və mən hesab edirəm ki, bu bilavasitə Müsavat Partiyası Başqanının qeyri-qənaətbəxş fəaliyyəti ilə bağlıdır. Partiya gündəm yarada bilmir. Partiya aksiyalarında, hətta xüsusi icazə tələb olunmayan aksiyalarında belə yetərincə üzv toplaya bilmir. Açıq-aşkar partiyanın zəifliyi göz önündədir. Tutalım. Mən o aksiyalar deyəndə 15 sentyabrda Şəhidlər Xiyabanını ziyarətini, 22 avqustda Əbülfəz Elçibəyin məzarını ziyarəti, hələ 28 mayda Novxanı ziyarəti. Belə-belə halları nəzərdə tuturam. Digər tərəfdən, Müsavat Partiyası bugün orta yaş həddinə görə Azərbaycanın ən qocaman partiyasına çevrilib. Yəni, Müsavat özü qocaman partiyadır. Bugün partiyanın 108 yaşı tamam olur. Bu münasibətlə əvvəla müsavatçıları təbrik edirəm. Təbrik edirəm. Amma digər tərəfdən orta yaş həddinin qocaman olması heç də ürək açan bir şey deyil. Partiyada gözəl gənclərimiz var, amma təəssüf ki, sayları çox az. Və mənim gəldiyim qənaətə görə Arif Hacılının başqan olduğu bir partiyaya gənclər üst tutmayacaqlar, gənclərə qane edən liderdir. Və buna görə də bu saydığım səbəblərə görə mən hesab etdim ki, Müsavat Partiyasına mənim başqan olmağım daha çox xeyir verir. Yadigar bəy, seçki platformanız hansı, belə deyim, hansı qeyri-adiliyi ilə fərqlənir ki, sizi seçmədilər? Yəni, ənənəvi sual, nəyə görə siz? Ona görə ki, əvvəla dəyişikliklərin özü bir pozitiv bir şeydir. Dəyişikliklərin olması insanlarda həmin partiyanın hakimiyyətdən ciddi surətdə fərqləndiyi nəticəsini göstərir. Digər tərəfdən, bilirsiniz, Müsavat Partiyası yarınandan İsə bəy, Arif bəy, onun rəhbərliyində təmsil olunublar. Mən Müsavat Partiyasına siyasi, sıravi üzv kimi daxil olmuş bir adamam. Və bu ilk növbədə həmin gənclərə bir nümayiş olacaq ki, bu partiyada sıravi üzvlükdən başlayıb başqan olmaq olar. Bu partiyada potensial var. Bu partiyanın irəliləmək üçün heç bir maniyə yoxdur. Və bu gəncləri də həvəsləndirəcək. Onlar inanacaqlar ki, doğrudan da öz performanslarını ortaya qoyduqları halda buna tutalım, Yadigar Sadıqlı nail olubsa, o niyə nail olmasın? Digər tərəfdən, bilirsiniz, mən universitetdə müəllim işləmişəm 10 il müddətinə. Hesab edirəm ki, o təcrübəmə əsas gətirib, o işin doğulduğu nəticələrə əsas gətirib. Hesab edirəm ki, mənim gənclərlə iş üzrə xüsusi bir belə deyə, istedadım var. Gənclərə özümü sevdirməyi bacarıram. Və buna görə də Müsavat Partiyasına gənclərin axını təşkil olunacaq gələcək ilə. Elə bunu sosial şəbəkələrdə bir tərəf gənclərin mənə olan münasibətindən də görmək olar. Bir çox insanlar var ki, qabaqcadan elan edirlər ki, əgər mən başqan olaramsa, onlar Müsavat Partiyasına üzv olacaqlar. Hətta gənc olmayanlar da var. Yəni, belə bir potensial var. Bundan əlavə, təkcə Seyid, necə deyirlər, Seyid Cəddinə arxain olan kimi, ona arxain olmaq fikrində deyilik. Müəyyən bir layihələr, müəyyən tədbirlər planımız var. Burada siyasi tədbirlərlə yanaşı, elmi, əyləncəli tədbirlər də nəzərdə tuturuq. Yəni, o tədbirlər deyəndə indi keçirilən tədbirlər kimi o rəhbərlik yuxarı başda Ağköynə qalsuqdan oturmaq nəzərdə tutulmur. Daha qeyri-rəsmi tədbirlər, daha
belə deyək, candan tədbirlər, gənclərlə bir yerdə danışmağa gülmək, bəlkə gəncləri yuxarı başda oturub özümüz zalda oturmaq, belə-belə bir hallar nəzərdə tutulur, belə-belə tədbirlər nəzərdə tutulur. Bundan əlavə hesab edirəm ki, müəyyən bir çox başqa hallar var, ondan layiqincə istifadə olunmur. Tutalım, mən düz indiyə qədər anlaya bilmirəm ki, Müsavat Partiyasına bir internet telekanalı yaratmaq üçün, bir heç olmasa orta populyarlığa malik olan bir internet telekanalı yaratmaq üçün nə mani olur? Partiyanın xüsusən qərargahı da var, 20-yə qədər otaq var. O otaqların birini ayırmaq olar bunun üçün. Və burada normal fəaliyyət göstərmək olar. Müsavat Partiyasının rəhbərliyi, potensialı, intellekti təkcə başqandan ibarət deyil. Hətta başqan müavinlərindən də ibarət deyil. Müsavat Partiyası kifayət qədər potensiallı bir partiyadır. Bu partiyanın sıravi üzvləri arasında da, rayon təşkilatları üzvləri arasında da xeyli insanlar var ki, cəmiyyət içərisində yetərincə nüfuzları var. Ən azı öz rayonları səviyyəsində nüfuzları var. Məşğul olduqları, peşəkarı olduqları sahə üzrə mütəxəssislər, bilgilərə sahibdirlər. Tutan kimisi səhiyyə sahəsində, kimisi təhsil sahəsində, kimisi iqtisadiyyatda və s. Bu insanları cəlb eləyib elə həmin telekanalda müsahibələrini təşkil eləməklə kifayət qədər populyarlığına nail olmaq olar. Digər tərəfdən cəmiyyətdə olan digər insanları dəvət etmək olar, yetərincə intellektli, analitik qabiliyyət olan beynəlxalq sahələr üzrə, iqtisadiyyat üzrə və s. və bütün sahələr üzrə. Və bu yetərincə bir maliyyə tələb eləyən bir şey də deyil. Orta bir xərclərlə, minimum xərclərlə bunu yola vermək olar. Mən anlamıram ki, müsavat rəhbərliyi bunu niyə eləmək indiyə qədər. Və hesab edirəm ki, buna biz nail ola bilərik, buna həyata keçirə bilərik. Bu da müsavatın populyarlaşdırılmasına xidmət edəcək. Müsavat Partiyasının bir normal saytı yoxdur. Partiya saytından söhbət gedir, informasiya saytından yox. Müsavat Partiyası müsavatçılığın, ideologiyanın, demokratik dəyərlərin populyarlaşdırılması istiqamətində. Bu, demokratiya nədir? Demokratiyanın xeyri nədir? Biz demokratiya uğrunda mübarizə aparmaqla xalqa nə vermək istəyirik? Bu tipli tədbirlərin, maarifləndirici tədbirlərin keçirilməsinə əhəmiyyət verilmir, göz ardı edilir. Bütün bunları biz ortadan qaldırmaq niyyətindəyik. Hakimiyyətə qarşı daha çevik, daha prinsipial, daha obyektiv bir mövqe sərgiləmək fikrindəyik. Təəssüf ki, müsavat rəhbərliyinin bu fəaliyyəti ürəyəsan deyil. Azərbaycanda görürsən, gün ərzində bir neçə hadisə baş verir ki, buna dərhal reaksiya bildirmək lazım gəlir, amma müsavat rəhbərliyini görürsən, o 5 hadisədən birinə reaksiya verdi və yaxud da ki, heç vermədi. Belə-belə hallar var və cəmiyyət də bunları görür. Və bu fəaliyyətlə, bu qədər ətalətlə gedən fəaliyyətlə insanların rəğbətini qazanmaq, reytingə malik olmaq mümkün deyil. Yəni, burada qeyri-adi bir şey, müsavatın nüfuzunun düşməsinin qeyri-adi bir səbəbləri yoxdur. Bu, həmin o passiv, qeyri-çevik, qeyri-prinsipial fəaliyyətin nəticəsidir. Yəni, gənclərin potensialını, ümumiyyətlə, gənclərin iştirakını partiyada qeyd etdiniz. Son zamanlar belə bir sual meydana gəlib ki, nəyə görə gənclər partiya başqanlığına, partiya sədirliyinə öz namizədliklərini irəli sürmürlər? Elə sizin partiyanızı götürək. Nəyə görə gənclər başqanlığa bu qədər meyilli deyirlər? Bir qədər, əvvəla deyim ki, partiyamızı, bayaq dedim, gözəl gənclərimiz var, amma yetərli sayda deyildir. Aydın məsələdir ki, say nə qədər çox olarsa, o potensialını ortaya qoyan, ambisiyasını ortaya qoyan bir o qədər də çox olacaq. Və gənclər çox olanda gəncləri dəstəkləyənlər də çox olacaq. Aydın məsələdir, gənclər bir-birini dəstəkləyirlər. Gənc az olanda təbiidir ki, onun irəli getmək, hətta məclisə düşmək, divana düşmək şansları belə az olur. Digər tərəfdən sizə bir nümunə gətirim ki, mən fevral ayında elan eləmişdim ki, növbəti qurultayda başqanlığa namizəd olacağım. Bu 8 ay ərzində həddindən artıq ciddi pressingə məruz qalmış. Ciddi böhtanlarla üzləşmişəm ki, ciddi yalanlarla üzləşmişəm. Yəni, bunlara tab gətirmək, bu 8 ayın ərzində öz fikrindən daşınmamaq,
əlinin belə yelləyib, mənə bu lazım deyil deməmək kifayət qədər ciddi iradə tələb edir və deyim ki, bu psixoloji cəhətdən də daha çətindir. Hakimiyyət tərəfdən nə ilə üzləşirsən üzləş, həbsdən olsun, repressiya ilə olsun, nə bilim, işdən çıxarılma olsun, işgəncə olsun. Bu mənə o qədər də belə psixoloji cəhətdən ağır gəlmir. Hakimiyyətlə mən bununla mübarizə aparıram. Bu da mahiyyəti budur. Amma demokratiya, ədalət, azadlıq uğrunda mübarizə apardığını deyən partiya yoldaşlarının tərəfindən belə bir hallarla rastlaşmaq çox çətindir. Və buna dözüb davam gətirmək də hər insanın işi olmayacaqdır. Bir müsavat partiyasında həm də o cəhətdən bir gəncin başqanlığa namizədliyini irəli sürüb və öz iddiasını aylarla davam etdirməsi, ona qarşı olan olacaq bir təbliğata davam gətirməsi kifayət qədər çətin məsələdir. İnşallah mən başqan olandan sonra o hallar ortadan qalxacaq. İddiasını ortaya qoymaq istəyən gənclərlə bir siyasi mübahisə kənarında heç bir şəxsi, nə bilim, məişət zəminində şəhər, böhtan, yalan kampaniyası aparılmayacaq. Yalnız siyasi görüşlər müzakirə olunacaq, siyasi platforma müzakirə olunacaq. Bu, gənclərə də inanıram ki, gələcəkdə daha çox yer ayrılacaq. Mən əminəm ki, mən başqan olaramsa, məndən sonra növbəti başqan daha gənc biri olacaq. Yadigar bəy, bu məqamda bir sual verim. İsa Qəmbərin Arif Hacılını açıq-aşkar dəstəkləməsi. Çoxları düşünür ki, bu birbaşa seçkiyə təzyiqdir. Düzdür, o müsavatın üzvüdür və buna haqqı var, amma digər tərəfdən də onun partiyada kifayət qədər nüfuzu var və o bu fikri səsləndirməklə birbaşa olaraq seçkiyə təsir göstərir. Sizin buna münasibətiniz? Təbii, hüquqi cəhətdən söyləmək olar ki, İsa bəyin haqqıdır. Amma mənəvi cəhətdən nə qədər bu haqlı olan bir şeydir, öz nüfuzundan bu qədər sui-istifadə etmək, xüsusən də hətta digər iki namizəd haqqında bir xoşa gələn bir-iki söz yazmağı belə özünə rəva görməmək, Rauf Arifoğlunu illərlə müdafiə edən, illərlə dostum deyən, Novella Cəfəroğlunu indiyə qədər müdafiə edən İsa Qəmbərin Yadigar Sadıqlı haqqında, Tofiq Yağublu haqqında niyə iki cümlə xoş sözə xəsislik etməsi, yetərincə sual doğuran bir məsələdir və üzücü bir hadisədir. Digər tərəfdən bir məsələyə diqqətisi çəkmək istəyirəm ki, İsa bəy öz yazısında deyir ki, seçkinin qalibi artıq məlumdur, bəllidir. Yəni, tutalım, qəbul edək bu müddəanı. Arif Hacılı 60% səs toplayıb qalib gələcəkdir. Və əleyhinə də bunun digər iki namizədin xeyrinə 40% səs veriləcəkdir. Yəni, kifayət qədər bir demokratik görüntü yaranır və başqan 60% səslə qalib gəlir, 40% bunun əleyhinə. Belə çox yaxşı müsavat partiyasında demokratik avhavanın olduğunu göstərən bir nəticələrdir. Belə olan halda İsa Qəmbərin müdaxilə edib bu görüntünü körləməsi, Arif Hacılının 80-90% səs toplamasına cəhd etməsi belə çıxır da, əgər doğrudan da Arif Hacılı qalib gələcəksə, İsa Qəmbər də buna bir 20-30% dəstək verirsə, bu çox eybəcək bir nəticələr yedib çıxır da, 80-90% Arif Hacılı səs yığır, qalan iki namizəd isə cəmiyyətdə kifayət qədər nüfuzu olan, partiya üçün kifayət qədər xidmətləri olan insanlar cəmi tutalım 10% səs toplayır, 15% səs toplayır. Hakimiyyətlə fərqimiz nə oldu? İlham Əliyevin 85-90%-dən fərqimiz nə oldu? İsa Qəmbər bu görüntü üçün çalışır və mən şəxsən düşünürəm ki, əslində İsa bəy o iddiasının da səmimi deyil, Arif Hacılının qalib gələcəyinə əminliyində. Və digər tərəfdən mən əminəm ki, Arif Hacılı qalib gələcəyinə əmin olsaydı, İsa Qəmbərin bu bəyanatı səsləndirməsinə heç vaxt razı olmazdı. Öz gücü ilə qalib gəlməyə çalışardı və sonra da deyərdi ki, bax, görürsünüz, mən tək ikizə qalib gəldim. Mən əminəm ki, Arif Hacılı bu bəyanat Arif Hacılının öz qələbəsinə əminsizliyindən doğur. O cümlədən İsa Qəmbərin də Arif Hacılının qələbəsinə inamsızlığından doğur. Yadigar bəy, arayış qalmaqalı ilə bağlı debatlarda fikrinizi bildirdiniz. Belə bir sual meydana çıxır. Bütün bu arayış verilmə prosesi, yəni Arif Hacılının başqanın nəzarətindən kənar mı baş verir? Ümumiyyətlə, bu qalmaqaldan iləri gələrək, siz başqan seçilsəz, bu prosesi kökündə necə həll edəcəksiniz? Deməli,
Ağayış məsələsi ilə bağlı bir şey əvvəla qeyd edək ki, Müsavat Partiyasından kənarda da bir saxtakarlar var, müxtəlif təşkilatların adından, o cümlədən Müsavat Partiyasının adından da onun möhürün, saxta möhüründən istifadə etməklə ağayışlar verirlər. Bu, başqa məsələdir, bu cinayət əməlidir. Amma burada söhbət gedir ki, özlərinin etiraf etdikləri 197 nəfərə ağayış verilməsindən söhbət gedir. Düzdür, debatda Arif Acılın bunu bir qədər başqa yozmağa çalışdı ki, müxtəlif insanlara 197 ağayış verilib, yəni ki, bu 197 nəfərdən söhbət gedmir. Və nümunə gətirdi ki, bir neçə gün bundan qabaq Tofiq Yağıblı gəlib ağayış istəyib Amerika səfirliyinə təqdim etmək üçün. Və bildirib ki, sonra nümunə gətirdi ki, adam var 3-4 ağayış alıb, düzü mən bilmirəm, amma bir adama 3-4 ağayış nəyə lazımdır? Elə adam var ki, ağayış alıb heç ölkədən girməyib. Belə bir fikirlər səsləndirdi. Amma mən elə debat gedə yerdə bir axtarış verdim. Məlum oldu ki, Müsavat Partiyasının yaydığı bəyanatda, bunu Müsavat Partiyasının rəsmi Facebook səhifəsində yayılıb, bunu Müsavat Partiyasının başqan müavinləri yayıb, bunu Müsavat Partiyasının yaxın olan, Arif Acılının qardaşının idarə etdiyi Bassa Info saytı yayıb, söhbət ölkədən çıxan 197 nəfərdən gedir. Ölkəni tərk edənlərdən, hətta ağayış alıb ölkədə qalanlardan söhbət gedir. Ölkəni tərk edənlərdən söhbət gedir. Bu, yəni bu məsələyə bir aydınlıq gətirmək istəyirəm. Çünki Arif Acılı debatda ictimai fikri yayındırmağa, yanıltmağa çalışdı. Bununla bağlı, mən divan üzvüyəm və bir çox divan üzvləri. Bu barədə heç bir məlumatımız yoxdur. Bu 197 nəfər kimdir, nəçidir, bilinmir. Müsavat Partiyasının kifayət qədər kiçik təşkilatlarından, məsələn, Oğuz təşkilatının keçmiş sədri mübahisələr zamanı bir dəfə etiraf etdi ki, bizim təşkilatdan 8 nəfər Avropaya gedib. Oğuz Azərbaycanın ən kiçik rayonlarından biridir və Oğuz təşkilatı Müsavatın ən kiçik təşkilatlarından biridir. Hansı təqibə, təzyiqə məruz qaldıqlarına görə bu 8 nəfər ölkəni tərk edib. Və digər tərəfdən etiraf etmək lazımdır ki, Arif Acılın başqan olduğu bu 5 il Müsavat Partiyasına repressiyalar cəhətdən ən yumşaq illər olub. Müsavat Partiyası əvvəllər daha çox repressiyalara məruz qalıb. Arif Acılı başqan olanda 4 müsavatçı həbsizə idi, Kərimli qardaşları, Tofiq Yağıblı və mən. Bundan sonra 2 müsavatçı da qısa müddətdə həbsiz olub. Yəni, bu inzibati həbsizləri nəzərdə tutmuram. Əlikram Xurşudov və Azad Həsənov. Bunlar həbs olublar. Bu 5 il yetərincə yumşaq keçir müsavatçının, müsavat üzvləri üçün. Başqa illərə baxanda. Təbii, o deməkdir ki, bu 5 il ərzində heç bir təqib təəccüb olmayıb. Amma məhz bu 5 il ərzində 197 nəfərin Avropaya gedməsi, bu üstsüz mütənasiblik pozulur. Repressiya daha azdır əvvəlki illərə nisbətən, amma gedənlər daha çoxdur. Və təəssüf ki, bunu ortadan qaldırmaq üçün bu şayələr, Müsavat Partiyasının ətrafında gəzən xoşa gəlməz söz-söhbətləri ortadan qaldırmaq üçün biz dəfələrlə məsələ qaldırdıq. O cümlədən Müsavat Partiyasının bir divanın təsəvvür edin 6 saat yarım davam edib və bu 6 saat yarımın hamısı bu arayış müacirət məsələsinə həsr olunub. Hələ başqa da divan iclaslarında da 1 saat, 2 saat onu demir. Lakin belə qənaət mənə hasıl oldu ki, Arif Acılı və bu arayış məsələsi ilə məşğul olan insanlar Müsavat Partiyası ətrafında gəzən bu xoşa gəlməz söz-söhbətlərdən heç də narahat deyirlər. Müsavat Partiyasının körlanan imici bunları heç də narahat eləmir və vəziyyəti düzəltmək üçün heç bir iş görmək niyyətində deyildir. Belə olan halda, təbii indi sizin sual mən olacaqamsa, nə olacaq? Mən olacaqamsa, düzü... O adamlar əgər bir getmək istəyən insanları da fikrindən daşındırmağa çalışacağım. Çünki mən hesab edirəm ki, insanların getməsi burada müxalifətin potensialını azaldır və hakimiyyətin uzun ömürlüyünü çoxaldır. Nümunə üçün deyim ki, bizim Lənkəran təşkilatında bir gəncimiz var idi. Gənc deyəndə ki, 38-39 yaşı getmək istəyirdi. Və adam 98-ci ildə Müsavat Partiyasının üzvüdür. Yetərincə təzyiqlərə, təqiblərə məruz qalıb, işsizcə, ali təhsilli olmasına baxmayaraq. Amma bununla belə mən onu bir xeyli söhbət edib, fikrindən daşındırmağa nail oldum ki, getmə də, sən gedirsən, məsələn, onsuz da rayon təşkilatları o qədər də ürəyə açan vəziyyətdə deyil. İndi sən də getsən, necə olacaq?
Başqan olaramsa, yenə insanları bir xeyli dərəcədə fikirlərini daşındırmağa çalışacaqam. Yox, əgər daşınmazlar, haqq edirlərsə, doğrudan da təqiblərə, təzirlərə məruz qalırlarsa, o zaman o adamlar gedəcək ki, onların gedməsi cəmiyyətdə heç bir sual yaratmayacaq. Və şəffaflıqla da göstərək, yəni etiraf edəcək ki, bax, bu tanıdığınız adamdır. Bu adamın xidmətləri filan-filan xidmətlərdir. Bunun üzləşdiyi təqiblər, təzirlər filan-filan sayacaq. Və bundan sonra həmin adamın getməsi bir cəmiyyətdə bir qeyri-adi hallar da yaratmayacaq, söz-söhbətlərə, şayiələrə səbəb olmayacaq. Yəni, insanlar görəcək ki, bu adamları tanıyırıq da neçə ildir bu mitinglərdə, aksiyalarda, can qoyur, seçkilərdə, müşahidəsi filan, neçə ildir bu iş tapa bilmir və s. Yəni, insanlarda heç bir soru-sual yaranmayacaq. Cəmiyyətdə mən düşünmürəm ki, bu rəhbərli, indiki rəhbərli müsavatçıların o hissi ilə oynayır ki, sən demək, ətrafımız bədxalqlarla doludur, hamısı müsavatı ləkələməyə, müsavatı böhtan atmağa bəhanə axtarırlar. Mən belə düşünmürəm. Və mən başqanlığımı irəli sürəndən sonra bu insanların bir çoxunun, indiki rəhbərliyi tənqid edən insanların bir çoxunun nə qədər simpatik yanaşdıqlarını, müsavatın güclənməsini, nə qədər istədiklərini, müsavatın tarixi, brendi, fəaliyyəti haqqında nə qədər səmimi sözlər yazdığını özüm gördüm. Və özüm hətta bu qədər bilmirdim. Müsavat olan sevginin ətrafda hələ də bu yaratmaz fəaliyyətə baxmayaraq məhv olmadığını, bu qədər zəifləmədiyini düzü bilmirdim. Güman edirdim ki, insanlar daha çox üz döndəriblər. Və bu insanlar ətrafımızda cəmat ölmür, necə köbütdirsə, müsavata böhtan atmaq üçün. İnsanlar görəcəklər ki, doğrudan şəffaf fəaliyyət göstərirlər, səmimi fəaliyyət göstərirlər və bu söz-söhbətlər təbii şəkildə müsavat partiyasının ətrafından yox olacaq. Yadigar bəy, dünən Tofiq bəy qonağımız idi və o belə bir fikir səsləndirdi ki, nəyəsə nail olmaq üçün birlik lazımdır və məhz siyasət arenasında bu birliyi partiya olaraq AXCP ilə görür. Ümumiyyətlə, nə dərəcədə doğrudur? Lokomotiv olmaq üçün lokomotivə qoşulmaq. Çünki reallıq odur ki, AXCP faktiki olaraq lokomotiv rolunu oynayır. Və ikinci sual, AXCP bu birliyi istəyəcəkmi? Şərtlərə baxır. Təbii, indi hər partiyanın açıq deyək, ideallaşdırmaq lazımdır siyasi münasibətləri. Hər bir partiya özü bir lokomotiv deyək, avantqard deyək, flagman deyək, nə bilim, karvanın başında gedən deyək. Özünü daha güclü, digərini isə kiçik qardaş, kiçik partnyor səviyyəsində görməkdə maraqlıdır. Bunun obyektiv səbəbləri də var. Avantqard olan təşkilata daha çox üzvlər gəlir. Bilirsiniz, cəhbə ilə müsavat arasında belə bir ideoloji fərqləri yoxdur. İkimiz də elan eləmişik ki, müsavatçılıq ideologiyasını bölüşürük. Taktikalarımızda da əsasən belə bir fərq yoxdur. İkimiz də dinci yollan hakimiyyətə gəlmək istəyirik. İkimiz də axır vaxtlar parlamentdə Respublika tərəfdarıyıq. Başqa müddəalarla bağlı da belə ciddi fikir ayrılığımız yoxdur. Belə olan halda müxalifətə qoşulmaq istəyən insan baxır ki, hansı partiya daha fəaldir, hansı partiya birinci yerdədir. Və onu daha perspektivli görür, onu daha potensiallı görür, gedib ona qoşulur. Ona görə də müxalifətdə birinci olmaq heç də az əhəmiyyətli məsələ deyil. Mən isə təbii müsavatın daim lokomotiv olmasına, avantqard olmasına öyrəşmiş bir adama və müsavat partiyasına məhz bu yaraşır. Azərbaycan müxalif düşərgəsində müsavat kiçik partnyor olması heç də xoşa gələn hal deyil. Və buna görə də mən müsavatın daha güclü olmasını və birlikdən daha çox əməkdaşlıq termini işlətməyin tərəfdarıyam. Mən düşünürəm ki, elə situasiyalar ola bilər ki, bugün biz Xalq Cəbhəsi ilə və yaxud Milli Şura ilə əməkdaşlıq eləyək. Sabah başqa bir situasiya yaranar ki, tutam reallə əməkdaşlıq eləyək. Və yaxud da elə bir situasiya ola bilər ki, biz bu iki partiyanın da mövqeyi bizi qane eləməsin və tək başına hərəkət edək. Ona görə müsavat partiyası, birinci növbədə müsavat partiyası güclənməlidir. Müsavat partiyası ayağa qalxmalıdır və böyük partiyalar olmalıdır, avantqard olmalıdır. Müsavat nə qədər güclü olarsa, hakimiyyət o qədər zəif olur. Müsavat nə qədər güclü olarsa, hakimiyyətin ömrünün qısalması ehtimalı daha çox güclənir. Və buna görə də müsavat daha güclü olmalıdır. Müsavat Azərbaycan müxalifətinin avantqardı olmalıdır, flagmanı olmalıdır. Və bundan sonra təbii əməkdaşlıq da öz yerində, hətta güclü olacağımız təqdirdə belə aydın məsələdir ki,
əməkdaşlıq hamımızın xeyrinədir. Tək başına hakimiyyətə gəlmək, tək başına bu hakimiyyəti devirmək qeyri-mümkün məsələdir. Ona görə əməkdaşlığa məhkumuq. Bu öz yerində, amma müsavat güclü olmalıdır. Əsas budur. Yadigar bəy, deyək ki, seçildiniz. Vəd etdiyiniz platformanızın vəd etdiyi planlarınızı həyata keçirə bilmədiyiniz təqdirdə istifa gedəcəksiniz, yoxsa şansımın bir daha deneyim məsələsi olacaq? Mən bir neçə dəfə müsahibələrində səsləndirmişəm o fikri ki, əgər müsavatın cəmiyyət içərisində durumu, nüfuzu ilə bağlı ciddi irəliləyişlərə nail olmaqamsa, mən ikinci dəfə namizədliyimi verməyəcəm. Yəni, bu bir 5 il ərzində istifa zəd vermək fikrim yoxdur. Çünki 4 il, 5 il, bu 4 ildir nizamnamə ilə, amma 4 ildə axırıncı dəfə et keçirim, belə uzanır. Amma çalışacağım təbii nizamnaməyə əməl edeyim və 4 il ərzində keçirim. Əgər ciddi şəkildə bir nailiyyətlərə imza atmaqamsa, növbəti dəfə öz namizədliyimi verməyəcək. Fikrinizdə seçildiyiniz təqdirdə ilk qərarınız nə olacaq? Üç qərarı atacaqsınız ilk növbədə. Başqanların adətən ilk qərarı müavinlərin təyin olunması ilə bağlı olur. O zaman da Arif Acılı başqan seçilənindən 27-sində sentyabrın qurultayı olmuşdu. Səhvələmirəm də sentyabrın 30-sında bizim müavin təyin eləmişdi. Adətən bunlardan ibarət olur. İndi qalan düzü o barədə fikirləşməmişəm. Hələ daha çox qalib gəlməyə çalışıram, sonra baxarıq. Təşəkkür edirik, Yadigar bəy. Uğurlar arzu edirik sizə. Çox sağ olun, minnətdarım. Tamaşaçılara da təşəkkür edirəm bizi izlədikləri üçün. Çox sağ olun. Buyurun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müsavat Başqanlığına namizəd Yadigar Sadıqlı idi. Sağ olun, salamat qalın.